Mesela diyelim ki Orhan Emin benim balamdı. Sen ne deyirdin? Nene bala. Nene bala. Ben dedim Orhan benim oğlumdu. Sen ne deyirdin? Benim. Senin neyin? Olayım. Dünyada ən müqəddəs duyğu vətəni özününkü olduğu üçün sevmək, qoynunda boya başa çatdığın torpağın müqəddəsliyini hiss edib, yolunda canından keçməyə hazır olmaqdır. Müqəddəs amal uğrunda şəhid olmaqla əbədiyyətə qovuşan qəhrəmanlarımızdan biri də Orxan Qəhrəmanovdur. Tovuz istiqamətində erməni təxribatı nəticəsində General Polad Həşimovun ölümü ona çox pis təsir edir. Bununla da Orxanın yağı düşmənə qəzəbi daha da artır. Və döyüşlərdə könüllü iştirak etmək üçün qardaşı Cavidlə birlikdə hərbi komissarlığa müraciət edir. Cəmal dedi ki, nənə, əmi mənim ad günümdə sabah dedi. Hə, əmi qurban, bugün təbrik edirəm, sabah da zəng eləyəcəm. Sabahsı günü zəng eləmədi. 20-si zəng eləmədi. 21-i yığdıq nömrəsinə zəng çatmadı. 22-si zəng çatmadı nömrəsinə. Yəni, axırıncı danışıq 19-da oldu. ...24 günü gün orta eve zeng geldi. Zeng gelip ki, bəs Orxan valideynleri bayankomat çağırır, bura gelsin. Oğlum zeng elədi ki, ama bayankomatdan zeng gelip ki, bura gelmek lazımdır. Yani o an ben bildim ki, yani burada başka bir söhbət olabilmez. Yani yaralı olsa, deyirdiler yaralıdır. Demeli yəqin ki, bu şehit olub. Orxanın həm də içində bir qisas hissi var idi. Çünki 1-ci Qarabağ müharibəsində o, əmsi Cəmil itirmişdi. Mən gəlmişəm 94-də şəhid olan Qəhrəmanov Cəmal əmimin qisasını almaya. Mən ermənilərə qan uduracam, sonra gələm. Heylə də oldu. Cəbhəyə getdikdən sonra da digər döyüş yoldaşlarının cədliyi və zirəkliyi ilə seçilən Orxan, Füzuli, Cəbrayıl və Zəngilan istiqamətlərindəki döyüşlərdə qəhrəmanlıq göstərib. Orxan da həmişə deyərdi ki, biz gərək qisasımızı alaq, gərək torpaqlarımız azad olunsun, Şuşamız. Tək Azərbaycanın incisi yox, dünyanın incisi, Şuşa kimi bir yer. Mütləq azad olmalıdır. Deyir, biz bura gəlmişik döyüşmək üçün, vətənimizi, torpaqlarımızı azad etmək üçün, Qarabağımızı azad etmək üçün. 1-ci Qarabağ şəhidlərində ölənlərin, şəhid olanların qisasını almaq üçün həmişə belə danışardı. 19-u mən danışmışam. Deməklə bu son danışıq imiş. 1991-ci ildə doğulub Orxan. Uşaq yaşlarından çevik və zarafatçıl olduğu üçün həm ailədə, həm də dostlar arasında sevilib. Orxan gil bizdən qabaq getdi, döyüşlərə qatıldı. O döyüşlərə gedəndə elə bir ki toya gedirdi. Elə bir onda ruh var idi. 3-4 gündən bir əlaqə saxlayırdı bizlə. Zarafata sahib deyirdi ki, sizə torpaq almışam, sizə hədiyə eləyəcəm buradan torpaq. Orxan əskər yoldaşlarından da rastlaşmışam mən. Ağız dolu danışıblar bundan, necə qəhrəmanlıqlar eləyib, necə zarafatlarından danışıblar mənə. Topçu idi Orxan. Məhz döyüşlərdə göstərdiyi qəhrəmanlıqların nəticəsidir ki, ölkə başçısının sərəncamı ilə Orxan Qəhrəmanov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Qoparmayın Səid adı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, sevinim, yağlayım mı? Adını tarixə yazdı Səiddə. Haqqın dərcahından qalxdı Səiddə. O, Suraxanı rayonu Dədə Qorqud qəsəbəsindəki Şəhidlər xiyabanında dəfn olunub. Allah sənə rəhmət eləsin, Orxan. Məhz sənin və sənin kimi oğulların sayəsində bugün biz qəhrəman xalq olduğumuzu dünyaya bir daha sübut etdik.